Qafqaz Müsəlmanları İdarəsinin Cənub Zonası üzrə səlahiyyətli nümayəndəsi Hacı Sədi Axundzadə deyir ki, zəvvarlar oktyabrın 3-dən 8-nə qədər 14 təyyarə reysi ilə Məkkəyə yola salınacaq. Onların qalacağı oteldən, təyyarə xidmətlərindən asılı olaraq, Hacı adını qazanmaq zəvvarlara 3250-4100 manata başa gəlir. Qafqaz Müsəlmanları İdarəsində bir neçə ay əvvəldən həccə gedən insanların maarifləndirilməsi üçün kurslar təşkil edilib. Məkkəyə yola düşəcək 3280 azərbaycanlı zəvvar 42-45 nəfərli qruplara bölünüb. Qrup rəhbərləri həmin zəvvarları ziyarətə hazırlayıblar. Elələri olur ki, namaz qıla bilmirlər. Namaz qılmağı bilmir. Orada namazın yeridir, ibadət yeridir. Həm də surəsini düzgün oxuya bilmir. Məsələn, adi orada 5 dənə əməl var. Onu qabaqdan bilməlisən. Nə üçün biz bunları onlara əzbərlətdiririk? 24 əməl ki var, bunu yerinə yetirməlidir. Yerinə yetirməsə, bunun əməli naqis olur. Zəvvarlar Məkkəyə çatan kimi kiçik ümrə ziyarətini edəcəklər. Böyük həcc isə Qurban bayramına 2 gün qalmış başlayacaq və Məkkədə olan bütün müsəlmanlar bir yerdə həyata keçirəcək. Kəbə ətrafında aparılan təmir işləri ilə əlaqədar bu il ziyarətlə bağlı müəyyən dəyişikliklər edilib. Hər il Kəbənin ətrafında tikinti olmurdu. Bu illəri Kəbənin ətrafında tikinti olacaq. 1 saata hər il Məkkə ziyarətində Məkkənin təvafı, yəni dövrə vurmaq 1 il 1 saatda Kəbənin ətrafında 47 min adam təvaf edirdisə, bu illərə həmən rəqəm düşüb 20 minə. Fikirləşin, 47 mindən 20 minə indiyinə görə biraz sıxıntılı olacaq, biraz çətinlik olacaq. Buna da biz qabaqdan öz züvvarlarımızı hazırlamışıq. Müsahibimiz onu da qeyd etdi ki, bu ildən başlayaraq Məkkəni ziyarət etmək istəyən müsəlmanlar sənədlərini bir il əvvəldən təqdim etməlidir. Gələnin həmin şəxslərin növbəsi çatanda ziyarətə gedə biləcəklər. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.